Salam hörmətli izləyicilərimiz, sizə bu günlərin bir mənzil təqdim edirəm. Gözəl mənzil həm nəqd satılır, həm kreditlə satılır. Və mənzil Xırdalanda yerləşir. 50 kvadrat metr sahəsi var. 2 otaq kimi mənzil təmir olunubdur. 2 otaq kimi hazır yaşayışlı mənzildir. Əgər nəqdi almaq istəsəniz, mənzilin qiyməti 40.500 manat. 40.500 manat nəqdi qiyməti. Əgər kreditdən almaq istəsəniz, 32.500 ilkin ödəniş verəcəksiniz. Yerdə qalan isə 27 ay ərzində ayda 292 manatdan ödənişi qalıb. Yəni banka təxminən 8.000 manata yaxın borcu qalıb. Onda siz ayda 292 manatdan ödəniş edəcəksiniz. İlkin ödəniş isə edəcəksiniz 32.500 manata. Yox, nağd alıram desəniz isə İlkin ödəniş 40.500 manat. Mənzildə mətbəx mebeli var. Bu gördüyünüz kimi əslində klasik bir otaqlıdır. İki otaqlı kimi təmir olunubdur. Hazır yaşayışlı mətbəx mebeli gördüyünüz qazlı binadır. 11 mərtəbəli binanın 11-ci mərtəbəsidir. Hazır mərtəbədir. Lift birbaşa mərtəbəyə qalxır. Deməli, asan xidmətinin yaxınlığındadır. Xırdalanda yerləşən asan xidməti mərkəzinin yaxınlığında yerləşir, bağça yaxınlıqda, məktəb yaxınlıqda yeni tip kompleks açılıbdır, o da yaxınlıqda yerləşir. Linkdən nömrə olacaq, əmlakçı nömrəsi zəng edib danışarsınız, gələrsiniz, baxarsınız. Hələlik bu qədər, sağ olun.